Değerli dostlarımız, bu da bir el işimiz. Bakı şehir Həzrəstanov qəsəbəsində yerləşir. Solda gördüğünüz gibi moykamız yerləşir. Alt tarafında şkafımızdır. Orta hissədə 1 metr 50 santimdən ibarət olan mangalımızdır. 20 adet şiş yerləşir. Alt hissədə kömürümüz. Bu hissədə gördüğümüz hissə təndirimizdir. Təndirimiz bu istifadə hal-hazırda da yandırmışıq. Yani burada ilişkiler var. İliştirdikten, istifade ettikten sonra bir de geri qaytarabilirik. Ve sağ tarafta gördüğünüz gibi stolumuzdur, şkafımızdır, gaz sistemimizdir. Tamamıyla her bir şeyi tamamlamışıq. Xeyirli, uğurlu olsun. Boydan boya her bir hissəsinin ölçüsünü götürdüğümüz zaman 6 metreden ibarəttir. Xeyirli, uğurlu olsun. Teşekkürler.